Salam hörmətli müəllimlər, hörmətli tələbələr, hörmətli müdavimlər. Sizinlə Kainət Tədris Mərkəzindən Kulyu Klubu üzrə təlimçi Əsmər Bahadırludur danışan. Hörmətli müəllimlər, biz sizinlə bu günləri Kulyu Klubundan ümumi dərs çəkəcəyik və ümid edirəm ki, Kulyu Klubundan bağlı bir çox şeyi öyrənmiş olacaqsınız. Və əgər anlaşaqlı olacaqsa, başa düşəcəyisiniz də bəyənməyinizi istəyirəm və şərhlərinizi müsbət və ya mənfi qeyd edə bilərsiniz aşağıdakı rəy bölməsindən. Bir çox tanışlarınızla paylaşa bilərsiniz. Qoyun onlar da bu videolardan yararlanmış olsunlar. E, mən kurikulum haqqında qısa bir məlumat vermək istəyirəm. Bilirsiniz ki, müəllimlişə qəbulu imtahanı bir neçə ildir. Əslində çox tarixə malik deyil, bir neçə ildir həyata keçirilir. Və müəllim işə qəbul imtahanı hər il növbəti il elə bilin ki, əvvəlki ildən daha çətin, nisbətən daha mürəkkəb düşür. Bunu bir çox imtahana iştirak edən müəllimlərin Belə deyək, etiraflarına görə bilərsiniz. Bunun səbəbi məndən soruşublar. Test-testki müəllimə imtahanı suallar çox ə, biraz gəliz düşür. Biz daha çox situasiya tipli suallarla qarşılaşırıq. Bunlardan necə ə, belə deyək, bu problemləri aşa bilərik. Hər kəsinə də bildirdiyim bir şey var ki, əslində nəzəriyyələri oxuyub yaxşı öyrənməklə siz o situasiya tipli testləri də rahatlıqla yaza bilərsiz. Bu baxımdan əvvəl mütləq nəzəriyyələri mənimsəmək daha sonra praktiki olaraq testlə işləmək lazımdır. Yəni biz praktiki olaraq işləyib dərsi nəzəri, yəni onun üzərində öyrəndiyimiz zaman effektivliyimiz olmayacaq. Çünki sual dəyişən kimi siz bilmədiyinizə görə nəzəri əsası işləyə bilmirsiniz. Amma nəzəriyyəni öyrənib tətbiq etdikdən sonra rahatlıqla bunu istənilən ə, belə deyək ki, müxtəlifliklərdə testləri testləri işləyə bilirsiniz. Curriculum bir proqramdır, bir sənətdir kurikulum konseptual sənət deyirik. Niyə biz məhz kurikulumu konseptual deyirik? Çünki konsept özündə bir çox şeyi əks etdirir. Bir akademik saat, mən hər zaman tələbələrə deyirəm, neçə dəqiqədir hörmətli müəllimlər. Məktəbdə bir akademik saatımız 45 dəqiqədir. Məsələn, ali təhsil müəssisələrində, bəzi təbii ki, ali təhsil müəssisələrində 90 dəqiqədir, bəzilərində isə 60 dəqiqədir. Bu artıq hər bir e, belə deyək ki, e, müəssisənin özünə aid olan bir məsələdir. Amma məktəbdə bir qayda olaraq akademik saatımız Bir dərsimiz yəni neçə dəqiqədir? 45 dəqiqə ol hesablanır. Deməli, bir saatımız ənənəvi olaraq belə biləy, belə deyə bilər ki, bir dərs neçə dəqiqədir? 45 dəqiqədir. Bu ənənəvi olaraq belədir. İndi bu Teams proqramı müasir distans təhsildə təbii ki, müəyyən məsələlər nəzərə alınır, amma ənənəvi olaraq bir akademik saatımız 45 dəqiqə hesab olunur. Bu 45 dəqiqə ərzində müəllim uşaqlara nəyi keçə bilər? Deməli, kurikulumda belə bir ifadəmiz var ki, 45 dəqiqə ərzində müəllim nəyi keçsin? Bir digər məsələ, müəllim 45 dəqiqə ərzində necə keçsin? Yəni dərsləri necə keçsin? Və nəhayət, bir sualımız daha var ki, biz deyəcəyik ki, ona necə qiymətləndirsin? Necə qiymətləndirmə, belə də yaza bilərik. Qiymətləndirmə. Bu sualda bizim bir digər sualımız olacaq. Yəni nəyi qiymətlər, nə nəyi öyrətdim, necə öyrətdim və necə qiymətləndirdim. Deməli, müəllim, bir müəllim 45 dəqiqə dərs ərzində əslində bu 3 suala cavab tapmağa çalışır. Və ən əvəli olaraq da kurikulum əslində bu 3 sualı əhatə eləyir. Yəni kurikulum müəllimə həm nəyi öyrətməyi, həm uşaqları necə öyrətməyi, həm də dərsi necə qiymətləndirməyin yollarını müəllimə öyrədir. Biz bu ünləri iki cür təhsil sistemindən danışa bilərik. Bir, vəhafta təlim sistemlə deyə bilərik. Bir, ənənəvi təlim sistemindən vəhafta təhsil sistemindən danışa bilərik. Bir də bunun əksi olan, hazırda istifadə etdiyimiz müasir ə, təhsil sistemindən danışa bilərik. Bu iki anlayış, yəni hər iki ideologiya, müasir və ənənəvi bir-birinin tamamilə ziddidir. Ənənəvi təhsil sistemi dediyimiz, vəhafta ənənəvi təlim sistemi dediyimiz sistem ə, Əvvəlki dövrlərdə, yəni sizin bizim oxuduğumuz təhsil sistemi idi. Hansı ki, bu sistem əsasında müəllim bizi dərsə durquzurdu, biz dərsə danışırdıq, qiymət alırdıq. Bax, bu ələnəvi sistem idi. Müasir sistem belə deyil. Müasir sistemlərdə kurikulum deyilən bu anlaşığı var. Bu müasir təhsil sisteminin göstəricisinə çevrilibdi. Yəni nə mənada? Artıq müəllim belə deyək, uşaqları qruplarda işlədir, cütlərlə işlədir. Əvvəl yalnız müəllim fərdi və kollektiv işlədirsə, indi qrup anlayışı var. Əvvəl müəllim düzdür, əvvəlki təhsil sistemində də cütlərdən istifadə elirdi. Məsələn, bu günləri 4 diş formamız var. Fərdi, cütlər də, qrup, kollektiv iş forması. Bu iş formasından əvvəl bir ikisi istifadə olunursa, indi 4 nənə və yaxud da müxtəlif çeşidli biz iş formalarından istifadə etmiş oluruq. Fikir verin, nə qədər zənginləşdi. Demək, müasir sistem əslində ənənəvi sistemin əsasında qoyulan yeni ideologiyadır. Yəni biz ənənədən bəzən suallara soruşurlar. Azərbaycan təhsil sistemi ənənəvi təhsil sistemindən tamamiləmi imtina edib? Deyirik, yox niye yox çünki bu bizim kökümüzdür. Necə ki siz təq ki bir nümunə çəkəcəm sadə bir nümunə hamımızın başa düşməsi üçün. Diş həkiminə gedirsiniz. Diş həkimi sizin deyirsə dişim ağrıyır. Dişi tamamilə çıxarıb atır. Yox, həkimin ən son istəyəcəyi şey dişləri imtina etməkdir. Deyir ki, mümkün variant, təki onu təmizliyir, blom qoyur və dişinizi saxlamağa çalışır. Biz də bundan bucür yanaşsaq, yəni kurikulumu həyatla əlaqələndirib öyrənməyini çalışın ki, bucür eləyəsik ki, bu daha yaxşı yerə qalır. Biz ənənədən imtina etməmişik. O bizim kökümüzdür, dişin kökü olduğu kimi. Nümunə olaraq deyirəm. Müasir təhsil sistemi, kurikulum hərçəki Azərbaycanın gəlibdir. O ənənəvini biz təmizləmişik. Və Ənəvi təhsil sisteminin təmizləmə islahat dediyimiz anlayışla ə, bütün neqativ hallardan təmizləmişik, yaxşı cəhətlərini saxlamışıq, müasir təhsil sistemini bax bu o yaxşı ə, deməli dirəklər üzərində hazırda davam etməkdədir, fəaliyyət göstərməkdədir. Bu baxımdan biz deyəcəyik ki, bizdə buynə təhsil sistemi də həm Ənəvi sistem var, həm müasir sistem var. Bu ikisinin miksidir, qarışığıdır. Və kurikulumda islahat anlayışını bilməyimiz çox vacibdir. Çünki niyə? Əlbisiz Ənənəvi sistemdən danışırıqsa, ənənəvi təhsil sistemindən danışırıqsa, müasirdən danışırıqsa, biz dedik axı, ənənəvinin neqativ faktorlarından biz imtina etmişik. Həmin o imtina necə mümkün olub? İslahat elə belə ola bilərmi? Xeyr. İslahat bir belədiya konsepsiyadır. Bu islahatı həyata keçirmək üçün həm mal maliyyə resursları lazımdır. Yəni islahat dediyim şey məktəbdən söhbət gedir. Ali təhsil müəssisələrindən söhbət gedir və bu islahatı aparmaq üçün bir baza lazımdır. Hansı ki biz o bazanı 1999-cu ildə yarada bilmişik. 1999-cu ilin də hörmətli müəllimlər, 1999-cu ilin 15 iyununda. Deməli 1995 15 iyun n ayı da da saxlayırıq. 1999-cu ildə fikir verin milenyuma 1 il qalmış. Azərbaycan Dünya Bankından kredit alır 1 milyon dollar məbləğində və o 1 milyon dollar məbləğ aldıqdan sonra is başçılıq təhsildə islahata. O dövrdə bu təq 90-cı illərin sonu elədir də söhbət 90-cı illərdən gəlir. Bilirsiniz ki, biz respublikamız müstəqillik qazandıqdan sonra 91-ci ildən sonra Azərbaycan bütün sahələrdə geriləmədə idi. Neft var idi çıxala bilmədiyi, ta ki iqtisadi çətinliklər, siyasi çətinliklər, bilirsiniz, həm Qarabağ müharibəsi, 1-ci Qarabağ müharibəsi, bütün bu faktorlar əslində ölkəmizdə bir çox sektor, demək olar ki, yaxşı vəziyyətdə değildi. Və Azərbaycan bu dövrdə 1 milyon dollar məbləğində alınan kredit bir sahəyə yatırmalı idi, ya iqtisadiyata, ya belə deyək, sənaye sahələrinə və ya da iqtisadiyyat eliy buna, ya belə deyək hərbi sahə, tibbi sahə və ya təhsilə. Təbii ki, o dövrdə böyük bir uzaq görərliklə təhsil düşünülürdü. Çünki bilirik ki, biz bu günləri həkimi də, müəllim yetişdirir. Ondan sonra iqtisadiyyatdan alim yetişdirildi. Demək, maliyyə hara yönəldildi? Təhsilə. Amma təhsil islahatı deyirik biz buna. Təhsil islahatı. Nə sancilə başladı? 99-cu ildə. Ona görə də 99-cu ili islahatın başlanılması tarixi kimi qəbul edirik. Hörmətli müəllimlər, islahat anlaşı dediğimiz anlaşılış birdən-birə olmayıb. Yəni biz deyirik ki, islahat 3 mərhələdən keçib. Çox diqqətli olun, islahat neçə mərhələdən keçmiş oldu? 3 mərhələdən. Birdən-birə həkim sizin dişinizdə əməliyyat aparmır axı. Müəyyən mərhələlər var. Bilirsiniz, kədilir, daha sonra təmizlənir, daha sonra dolunur. Adi bir nümunə deyirəm. Eyni ilə də islahatı birdən-birə aparmaq mümkün deyil. İslahatın birinci mərhələsi nə vaxt olacaq? Silcə nə vaxt başlamalıdır? Nə vaxt deyirsiniz islahatın qəbul olundu tar? Bəli, 1999 islahatın başlanğıc tarixi hesab olunur. E, mən bura ümumi bir tarix yazacağam. 99-cu ildən 2013-cü ilə qədər bax bu bütün tarix görürsüz. Xeyli xeyli burada il, il var. Bu bütün tarix islahatın ümumi tarixidir. Yəni 99-cu ildən 2013-cü ilə qədər olan tarix islahatın ümumi tarixidir. İslahat isə 3 mərhələdən keçib. Neçə mərhələdən hörmətli rəhbərlər? 4, nə 2, nə 4, nə 5, 3 mərhələdən keçib. 1-ci mərhələ 99dursa, bəs nə vaxt qutaracaq 3-cü mərhələdə? Təbii ki, 2013-cü ilə, çünki bitdiyi tarix budur. Biz də 3-cü il bunu qoyduq. Artıq 2 ilimiz hazırdır. İslahatın 1-ci mərhələsi 1999-2003-cü ilə həte elir. Fikirləyirsiz? Üzərinə 1 il gəlin, onda 2-ci nə vaxt başlayacaq? 2000 bəli 4-cü ildən. 2004-cü ilə 3 il gəlirik, eləyəcək 2007. Deməli 1999-2003 birinci mərhələdə islahatda. Üstünə bir il gəlirəm. 2004, 2007 bu oldu ikinci mərhələ. Yen üzərinə bir il gəlin. Bu da başlayacaq 2008-dən ta ki neçəncilə qədər hörmətli müəllimlər 2013-cü ilə dək. Artıq sizin İslahatla bağlı 3 iliniz tamamilə məlumatınız olmuş oldu. Gəlim demək bir daha baxaq. İslahat 99-cu ilin 15 iyununda başladı. İslahat 3 mərhələdən keçib. İslahatın 1-ci mərhələsi Nə vaxt oldu? İslahatın 1-ci mərhələsi 1999-2003-cü ilə gəldi, 2004-2007 2-ci mərhələ. 2007-dən 2011-ci ilə gəldi, 2008, 2013 bu da oldu islahatın 3-cü mərhələsi. İndi xahiş edirəm çox diqqətli olasınız. Belə bir ifadə var ki, islahatı niyə keçirddik? Niyə həyata keçirdiki islahatı? Orda bir cavab siz yaza bilərsiniz. Bu bütün kitablarda var. Keyfiyyəti yüksəltmək üçün Nədirə müəllimlər keyfiyyət anlaşını yüksəltmək üçün. Bizim islahata aparmaqda məqsədimiz təhsilin keyfiyyətini yüksəltmək idi. Bu baxımdan da islahatın məqsədi keyfiyyəti yüksəltmək hesab olunmalıdır. İndi islahatın 3 mərhələsinin rəqəmlərini bildiyimizə görə, gəlin bunların adlarına da baxaq. Əslində islahatın hər mərhələsinin bir adı var, olmalıdır da. 1-ci mərhələyə deyəcəm. Mən sizə 3 dənə seçim deyirəm. 3 dənə ad deyəcəm. Xahiş edirəm siz biz 2 saniyə gözləyəcəm. Öz düşüncənizdə bunu qurun. Bax bu 3 dənə adımız var. Birinə belə deyəcəm. Hazırlıq, hazırlıq. Birinə deyəcəm. Öyrədici, öyrədici, innovativ, qısa yazıram. Bir də tətbiq. Mən sizdən bir şey istəyirəm, hörmətli tələbələr, müəllimlər. Bax bu 3 adı, bax bu 3 mərhələdən hasıl alın qayarsız. Qeyd etdim ki, qarışdırmışam. 2 saniyə düşünək. Bunları hara qoyaq? Deməli, e, mən hara deməli nəyə-nəyə gedəcəyini sizə deyəcəm. Çox güman ki, çox müəllimiz fikirləşəcək. Birinci mərhələ nə idi? Hazırlıq. Eləmi? İkincisi çox güman ki, düşünürsüz ki, öyrədici innovativdir. Üçüncüsü tətbiq. Hörmətli müəllimlər, məsələ burasındadır ki, burada e, birinci mərhələ olacaq öyrədici innovativ. Yəni əksinə düşündüyünüzü öylədici kim ki düz fikirləşmə afər. Öylədici innovativ, ikinci olacaq hazırlıq mərhələsi. Biz islahatın ikinci mərhələsinə hazırlıq mərhələsi deyirik. Üçüncü mərhələyə deyəcəyik tətbiq. Və salam. Bax bu 3 dənə ad oldu islahatın içərisində olan, deməli, tarixlərin, mərhələlərin və yaxda belə deyək, adları. Deməli, birinci oldu necə? Öylədici innovativ, ikinci hazırlıq mərhələsi, üçüncü tətbiq. İndi e, sizə biliram sual yaranıb çox kiməki düşüncənizdə ki, mənim niyə birinciyə məhz hazırlıq yox, öylədici navativ deyillər? Əslində çox sadə bir cavabı var. İmtahanda bu çıxarlarda yoxdur. Mən deyirəm siz bunu bir yerdə qeyd eləyə bilərsiniz. Ona görə öylədici navativ deyillər ki, mən burda yazıram, sahə burda var deyə. Burada deyir ki, milli mütəxəssislər açması belədir ifadənin. Milli mütəxəssislər, misal yazıram, qabaqçı müəllimlər və ya da pedaqoqlar. Neydirlər? Bu adamlar hələ özləri kurikulumu öyrənirlər. Deməli, milli mütəxəssislər, qabaqcıl müəllimlər, bunlar hələ özləri kurikulumu öyrənirlər. Ona görə də biz buna deyirik öyrətici navatı, çünki niyə? Səbəbi odur ki, kurikulum Azərbaycan görürsüz sözü deyil. Yəni xarizdən gəlmə sözüdür. Biz də buna deyəcəyik abş model, yəni Amerikanın təhsil modelidir. Amerikadan gələn təhsil modelini biz olduqca tətbiq edə bilməyəcəyimizə görə, hər halda bizim müəllimlərimizin alimlərimizin ehtiyacı var onu öyrənməyə. Demək, milli mütəxəssis qabaqcıl mədlər hələ özləri öyrənirlər bu mərhələdə kurikulum proqramını. İkinci mərhələ hazırlıq mərhələdidir ki, biz buna seçilmiş məktəblər və yax da pilot məktəblər ifadəsini burada istifadə eləyəcəyik. Xahiş edirəm səhv başa düşməyin. Pilot məktəb dediyimiz hər hansı bir aviasiya aid olan bir ifadə deyil. Pilot məktəblər hazırlıq üçün seçilmiş məktəb deməkdir. Yəni Ə bilirsiz ki, ta ki bu günləri koronavirus kimi bir bəla var, pandemiya var bütün dünyada, bəşəriyyətdə. Bu günləri vaksinlər istifadə olunur, hazırlanır. Bunu insanda bizdən bir, məsələn, müxtəlif canlılarda təcrübə üçün məyəl olmuş canlılarda tətbiq etmədən insana tətbiq edə bilərlərmi? Xeyr, təbişi xeyr. Məs bu kurikulumla yeni gəlmiş bir sənəd olduğuna görə biz bunu tətbiq etmədən hər hansı bir seçilmiş bir məktəbdə bütün Azərbaycan məktəblərində tətbiq edə bilməzdik. Bu baxımından deyirik ki, hazırlıq mə hazırlıq mərhələsi pilot məktəblərin olduğu mərhələdir. Yəni pilot seçilmiş məktəblərdə, 1-2, 1-2, 10 məktəbdə seçilir. Uğurlu alınıb ki, biz neçəci mərhələ keçmişik? 3-cüyə. Deməli, 3-cü mərhələdə artıq biz yalnız 1-2 məktəbdə, bayaq da pilot məktəblərdə yox, ümum respublika məktəblərində Kurykulum nə oldu? Tətbiq olunmağa başladı. Ümumdüskuka yazıla bilər, bütün respublika məktəblərinə yazıla bilər. Yəni Kurykulumun tətbiq olunduğu tarix budur. Bu oldu bizim hörmətli müəllimlər, növbəti e, deməli suallarımızın izahı. Mən bir daha e, qayıtmaq istəyirəm addara. Öyrəcilik navatı 1-ci mərhələdir, hansı ki 1-ci mərhələ 99-2003-dür. 2-ci mərhələ bil qoqurğu üzərində 2004-2007 hazırlıqdır. Tətbiq 3-cü mərhələdir. 2008-2013 ə açıqlamalarını da yuxarıda geyd etdik, bir daha baxa bilərsiniz. Ə, i̇ndi gəldik bir başqa məsələyə, hörmətli müəllimlər. İstəyirəm burada da diqqətli olmalısınız, sizdən xahiş edirəm. Deməli, ə, islahatla bağlı anlaşımız bular, bu ifadələrdir. Və islahatın zəruri edən səbəblər anlayışı var ki, gəlin bunla da tanış oq, çünki bir çox ə, biz qəbul suallarına da bu suallarla qarşılaşırıq. Yəni deməli biz yazacağıq Bu günləri mən lövhədən yox, daha çox yazıdan istifadə etdim ki, çünki düşünürəm ki, bu daha çox yaddaşınızda qalacaq. Lövhədə də növbəti zamanlarda mütləq dəs çəkib yerləşdirmiş olacaq. İslahatı zəruri edən səbəblər. Səbəblər. Hörmətli müəllimə, islahatı zəruri edən 6 cə dənə səbəbimiz var. Gəlin görək bu hansı? səbəblər olacaq. Rəqəmlədim. Deməli, islahata zəruri olan səbəblərdən, yəni bu gördüyümüz islahata zərurətən birdən bir islahat olmaz, təbii ki, ehtiyac var idi. Səbəblərdən ilk öncəsi hansıdır? Deməli, cəmiyyətimizdə gedən cəmiyyətdə yaranan belə deyək, yaranan yeni ictimai yeni ictimai siyasi üzərində yazmaq istəyirəm qısaca münasibətlər. Aha, vçı versəniz, deməli, mən burada bir şey gətirmək istəyirəm. İslahatı bir daha xatırladım. Nə vaxt idi islahat? 1999-cu ildə başlamışdı. Elə deyilmi? Aha, bunu yadda saxlayaq, bu qalsın. Cəmiyyətdə yaranan yeni ictimai siyasi münasibətlər bir-bir izah eləyəcəm. İkincisi, gəlin ikincisini də yazaq. Planlı İqtisadiyyatdan qısa yazacağam. Deməli, bazara və ya da bazar iqtisadiyyatına. Çeşit 3-cü dünya təhsil sisteminə İnteqrasiya. Davam edirik. Təhsilə yeni baxış. Yeni baxış. 21-ci əsrin və ya da yeni əsrin tələbləri. Və son olaraq mövcud, yəni hazırki sənədlərin, yəni o dövr üçün, öv, o dövr üçün. İşləmənin olduğu il 99-cu illərdir. Mövcud sənədlərin mən burada sizdən kömək istəyirəm. Sizcə günün tələbinə cavab verməsi yoxsa verməməsi? Tələbinə? Təbii ki, günün tələbinə cavab verməməsi. Bəzən testlərdə verməsi yazıla çaşdırmaq üçün. Amma unutmayın, orada verməməsidir. Ki, biz islahatı keçmişik. Deməli, islahatın neçə dənə ə, deməli zəruri olan səbəbi? 1-ci rəqəmi əzbəri 6-dır. Və bu 6 səbəb hansılar oldu, hörmətli müəllimlər? Cəmiyyətdə yaranan yeni ictimai-siyasi münasibətlər, planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid, bula kitablarda var. Dünya təsis sisteminə inteqrasiya, təhsilə yeni baxış və yaxda yanaşma, 21-ci əsrin tələbləri, mövcud sənədlərin günün tələbinə cavab verməməsi. İndi gəlin bir-bir bunların izahını verək. Deməli, cəmiyyətdə yaranan ictimai-siyasi münasibətlər nə deməkdir? Məlumətdirsiniz, bunu necə başa düşək? Şey? Deyərdim ki, bilirsiniz ki, Azərbaycan 30 il müstəqillik qazandı 1991-ci ildə. Həmin o ildən, yəni müstəqillik qazandığımız ildən Azərbaycan əvvəl bir cəmiyyətin tərkibində idi ki, biz buna SSR cəmiyyəti deyirdik. Yeni bir cəmiyyətə keçdi müstəqil respublikamızın tarix nə keçdik. Yəni həqiqətən də yeni nə yarandı hörmətli müəllimlər? İctimai-siyasi cəmiyyətdə münasibətlər vardı. Bu islahat zəruridir. Çünki Sovet dövrünün sistemindən ikinci dövrün sistemi eyni deyil axı. Planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid. Bu da SSR ilə bağlıdır. Belə deyərdim ki, bu 3 dənəsi əslində bizim çıxışımızla bağlıdır. SSR-dən və cəmiyyətdə yaranan yeni ictimai-siyasi münasibətlər Əsəri iqtisadi planlı idi. Biz bazara müasir dövr bazar iqtisadiyatıdır. Bundan keçib bu özü də istərsəməz bazarın tələbləri var, təsirlə bağlı. Dünya təhsil sisteminin inteqrasiyası, yenə də 91-ci ildə müstəqillik qazanılandan sonra gördük ki, sən demə İngiltərə, Fransa bu kimi dövlətlər və Türkiyə bu dövlətlərində özünə məxsus təhsil sistemi var və dünya təhsil sisteminin inteqrasiyası, islahatı qaçılmaz edildi. Təhsilə yeni baxış insanlarda yarandı. 21-ci əsr də gəlirdi. Çünki bu bir era bitir, o bir era başlayır. Belə deyək, milenyum daha doğrusu üzr istəyirəm, milenyum bitir, o bir milenyum başlayırdı. Və buna görə də 21-ci əsrinin tələbləri də var idi. Mövcud sənədlərin günün tələbinə təbii cavab verməməsi bunu izah etmək istəyirəm. O dövrdə də 4-5 yazılırdı uşaqlara, tələbələrə və yaxud üzr istəyirəm, şagirdlərə belə deyək. Və yazılan o 4-5, 3, 2 rəqəmləri e Yəni 0 1 5 rəqəm olaraq gəlir. Sadəcə 2 yazılıb. Bizdə görünən bu yəni 2 3 4 5. Bu rəqəmlər e, reallığı əks etdirmir. Çünki orada bir e, belə deyək ki, e, qayda var idi ki, təqib müəyyən bir bilirsiz, ölçülər var idi. E, i̇ndiki dövrdə məsələn biz deyə bilmərik ki, məsələn Nizamın Gəncəvinin təqib xeyrşər belə deyək əsərini Şeyxeviyev əsər deyək danışan bir şagird onu əzbərdən danışırdısa amma dayanmadan sərfiz bu əvvəlki sistemə görə beş hesab olunurdu. Amma müəyyən yerdə dayandıqdan, fikirləşdikdən sonra o elə söhbət olur ki, bu uşaq bilmir və onun qiyməti düşürdü. İndi belə demə xeyr. İndi nədir bizim məqsədimiz? İndiki təhsil sisteminin məqsədi odur ki, uşaq başa düşsün ki, xeyr, niyə bu sözü dedi? Şair niyə bu sözü dedi? Axı Nizamın Gəncəvi Bu əsəri yazarkən demildi ki, bu əzbərləsin bu uşaq. O istəyi idi ki, onun mahiyyətini anlasınlar. Bu baxımdan bu günləri əsas önəmli olan, ə, yəni mahiyyət belə deyək, əsasən praktik bacarıqlar, daha çox ə, belə deyək, məntiqi tənqidi yaradıcı təfəkkürün inkişaf etdirilməsidir. Mövcud sənətlərin günün tələbinə cavab verməməsini bax bununla bağlaya bilərik. Müasir dövrdə isə təbii ki, uşaqlarda həm bilik, həm də bacarıqlar yoxlanılmalıdır ki, bu da broadlə bilər. İndi geldik hörmətli müəllimlər islahatın sonuna. Demək istəyirəm ki islahatla bağlı başqa bir anlaşmışımız yoxdur. Xahiş edirəm bunları yadda saxlayın. Keçən biz neçə anlaşıda baxaq və dərsimizi yekunlaşdıraq. Hörmətli müəllimlər, bir şeyi yadda saxlamaq lazımdır ki, Ə, belə deyə bilərik ki, kurikulumun növləri təsnifatlaşdırması problemi hələ də var. Hələ də, yəni belə deyək, qarşıda duran problemlərdən biri də kurikulumun təsnifatlaşmasıdır və ya da növləridir, amma əslində çox asandır, gəlin baxaq. Kurikulumun növləri. Buların hərəsinə qısa-qısa baxacağıq sizlə. Hörmətli müəllimlər, kurikulumun altı növü var. Bəytədi 6 zəruri din səbəb var idi islahatda. O başqa anlayış. Kurikulumun altı növü növ başqa bir ifadədir. Xahiş edirəm kurikulumun bütün ifadələri öz belə deyək, ifadə tərzinin yerində istifadə edək. Kurikulum növlərindən birincisi belə adlanır: rəsmi kurikulum. Rəsmi kurikulum. İkincisi belə adlandırılır: qeyri rəsmi Yəni bunun əksidir. Gördüyünüz kimi kurikulum. Belə bir kurikulumun növü var. Əhatəli kurikulum. Əhatəli deyilən kurikulum var. Nəticələrə əsaslanan 2 dənə əsaslananımız var. Biri nəticələrə əsaslanandır. di fənlərə əsaslanan kurikulumdur. Bunu da qeyd eləyək. Eee, daha sonra kurikulumlardır. inteqrativ kurikulumlardır. İntegrativ Allar biraz gəliz görsənsə də asandır. Yəni mən izah edəndən sonra görəcəksiniz ki, çətin bir şey yoxdur. Deməli, kurikulumun neçə növü oldu, müəllimlər? Rəqəmi yadda saxlayaq, mütləq rəqəmsallaşdırmaq önəmlidir ki, yadınızda qalsın. Rəsmi, qeyri-rəsmi, əhatəli, nəticələrə əsaslanan, fənlərə əsaslanan və inteqrativ kurikulumlar. Rəsmi kurikulumlar nədir? Qeyri-rəsmi nədir? Gəlin bunlara baxaq. Birinci başlamaq istəyirəm ə, ən sadəsindən, əhatəlidən. Hörmətli müəllimlər, əhatəli nə deməkdir? Yəni hər şeyi əhatə eləyir. Dilimizdə bu mənanı ifadə edir. Kurikulum ə, unutmaq olmaz ki, abş modelidir. Amerika Birləşmiş Ştatları modelidir. Və burada Amerikada müxtəlif dinə, dilə, cinsə, irqə məxsus olan insanlar, ağ dərili, qara dərili, çəkik gözlü bir sinifdə oxuya bilirlər. Düzdür, bizdə elə bir fərq yoxdur. Biz hər birimiz Azərbaycanlıq və belə bir fərqlərimiz yoxdur, amma yenə də müxtəlif dinə, dilə məxsus olan uşaq bir sinifdə oxuya bilər. Hamısını əhatə edən kurikulum necə adlanacaq? Əhatəli kurikulum. Deməli hər də dil, din cins bəzilərin bura yazıram irk homofobiya xsenofobiya bunlar hamısı terminlərdir bu müxtəliflikləri tolerantlıq rasisizm bunların hamısı bütün məsələlər bunun içində var o əhatəli kurikulumdur yəni hamlı dilindən dinindən cinsindən əsil olmayaraq ilkindən əsil olmayaraq hamını əhatə edirsə əhatəli kurikulumdur gəldik rəsmiyyə müəllimlər rəsmi kurikulumun tərifi kitabda belə verilir rəsmi dövlət məktəblərində tətbiq olunan kurikulum Rəsmi dövlət məktəblərində tətbiq olunan kurikulum rəsmi kurikulumdur. Qeyri-rəsmi bunun əksidir. Rəsmi dövlət məktəblərində tətbiq olunmayan kurikulum qeyri-rəsmidir. E, amma kitabda olmayan və imtahana düşən belə bir ifadə də var ki, mən bunu sizinlə paylaşmaq istəyirəm. Məsələn, rəsmi kurikulum deyiləndə orada bir ifadəni yada saxlamaq kifayətdir. Məsələ, ola bilər plan, proqram, dərsliç, dərs vəsaiti, saat dərs, yəni 1:45 dəqiqə ərzində. Yəni məktəbdə sinifdə olan 1:45 dəqiqə dövlətin verdiyi rəsmi saat ərzində, dəqiqələr ərzində. Müəllim nəyi keçirsə o rəsmi qruklumdur. Amma məsələn ola bilər ki, tarix dərslidir, mən uşaqları aparmışam qolbustana. İnşallah Allahın izniylə gələcək bizim şagirdlərimiz gedib azıq mağarasını görəcəklər. Allahın izniylə tez bir zamanda inşallah Başqa amma orda gedib müəllim tarix dərsin keçən müəllimdir. Yenə də başa, başa sala müəllimdir ki, uşaqlar baxın, Füzuli şəhərinin yaxınlığında Azıx mağarasında qədim insan alçalıcığı tapılıb. Amma müəllim sinifdə deyil. Başa düşürsünüz? Bu artıq qeyri-rəsmidir. Yəni bu adam 45 dəqiqəlik dərsdən kənarda nə edirsə, bu artıq qeyri-rəsmidir. Heç ehtiyac yoxdur çox uzağa gedək. Elə siz sinifdən çıxmırsınızsa 45 dəqiqəsinizin kənar ə, məktəbdə bir guşə var, orada dərs keçirsənsə uşaqlara, bu da yenə Qeyri-rəsmi şahmat klubları, dərnəklər, bunların hamısı təbii ki, qeyri-rəsmi kulyuma aid olan anlaşlardır. Deməli, dərnəklər, şahmat klubları, e, bunlara aid olan və bunlar əslində çoxdur, dərnək, şahmat klubları, fakültə məşğələlər, bunların hər biri dərs keçən müəllimdir, amma qeyri-rəsmi dərs keçir. İndi gəldiyi nəticələrə əsaslanan kulyuma. Əlləcədən müəllim qabaqdan nəticəni görə bilirsə, bu əhdigələrə əsaslanandır. Çünki kurikulum müasir konsepsiya sənəddir. Ənənəvi sistemdə müəllim dərsə gəlirdi, müəllim dərsə hazırlıqsız gələ bilirdi. Yəni deyirdi, ay uşaqlar, evə nə vermişdim? Uşaq deyirdi, deyirdi müəllim ə falan səhifəni falan mövzusun. Çıx dərsə danış. Müəllim gəlib ancaq günü belə deyə yola vermək üçün dəş keçirdi. Amma indiki dövrdə hər məlumatlı dil təbii ki, amma indiki dövrdə, indiki dövrdə təbii ki, can başlan işləyən çox gözəl pedaqoqlarımız var. Biz o müəllimlərin tələbələriyik. Bizi də onlar öyrədiblər. Onların hamısının qarşısına baş əyirik tələbələri olaraq, şagirdləri olaraq. Təbii ki, hər müəllim hər cür insan olduğu kimi, çeşitli insanlar da var. Nəticələrə əsaslanan kurikulum bu gün amma bir tələb qoyur. Əslində o onlardan asılı deyil, sadə sistem o cür idi. Amma nəticələrə əsaslanan kurikulum deyir: "Müəllim, qabaqcadan, əvvəlcədən müəllim, sən səbək dərsi hazırlamağansan, plan quracaqsan, proqram hazırla, icmal yaz və səbək dərsə hazır ol." bax o nəticələrəsaslanan kurikulum olacaq. Təbii ki, mən icmal hazırlayırımsa, fəal dərsin motivasiyası, təqətnə apalması, mübadilə müzakirə, nəticə cümləştirmə. Mən bəri başlanıb bilirəm ki, Aşiyan Aitən Əli, Həsən sabah nəyi danışacaq. Demək mən nəticəni qabaqçıdan görürəm. Bu baxımdan əvvəlcədən əvvəlcədən qabaqcadan müəllim nəticəni görürsə Deməli, olacaq hansı? Olacaq nəticələrə əsaslanan kurikulum. Fənlərə əsaslanan deyəndə hər bir fənnin hər bir fənnin özünə aid olan xüsusiyyəti əks olunubsa Bu olacaq fənlərə əsaslanan kurikulum. Yəni tarix, coğrafiya, riyaziyyat, Azərbaycan dili müxtəlif hər bir fənnin özünün xüsiyyətlərini daşıyır fənlərə əsaslanan kurikulum. İntegrativ kurikulumlar hansılardır? Hörmətli müəllimlər, integrasiya iki şeyin birləşməsidir. Tutaq ki, mən tarix müəllimi, belə deyək, tarix müəllimi dərs keçir. Coğrafiya müəllimi də dərs keçir. Əslində tarixlə coğrafiya, belə deyək ki, yaxın fənlərdir. Tarix müəllimi tarix dərsində bizim dilbər köşəyimiz Qarabağdan danışırsa, coğrafiya müəllimi də gəlib bina dəstəyləndən təhsil, belə bir təlim, belə deyək ki, formatı var. Və bina dərsinə müəllim, iki müəllim bina dərsinə deməkdir, bir dərs keçirlər. Tarix müəllimi, coğrafiya müəllimi Azərbaycanımızın xərifəsini asr lövhədən və ya hətta elektron lövhədən göstərir danışır ki, hardan söhbət gedir. Tarix müəllimi tarixdən danışdıqca coğrafiya müəllimi o əraziləri göstərir. Hansı daha yaxşı yada qalar? Təbii ki, iki dərsin birləşməsi bu formatda, yəni bu tək fənnə aid edilmiyə bilər. Yəni dərslərdə hər bir şey integrativ keçirilə bilər. Bax, bu zaman artıq mükəmməl öyrənməkdən söhbət gedə bilər. Ona görə integrativ kurikulumlara deyirlər ki, mövzunun, məzmununun asan mənimsənilməsinə kömək edir. Ona görə də asant mənimsəlmə, yəni uşaq daha rahat başa düşürsə, ən səadə deyirlərəm. Asant mənimsəlmə baş verirsə, demək bu hansıdır? İntegrativ kurikulum. Birləşmə, cəmləşmə, asantlaşma, asant öyrənmə, bütün bunlar hamısı integrativ kurikulumların ən əsas ifadələri hesab olunur bilər. Bu oldu kurikulumun növləri. Hörmətli müəllimlər, son bir anlaşış olaraq təsnifatata da baxmaq istəyirəm sizlərlə bərabər. Kurikulumda bu gün problemdir təsnifatlaşma. kurikulumda belə yazaq. Təsnifatlaşma. Ümid edirəm ki, yorulmamısınız. Təsnifatlaşma, çünki bol informasiya vermiş oldum sizə. Kurikulumda təsnifatlaşma hörmətli müəllimlər üç cürdür. Yəni bu gün mən təsnifatdan danışıramsa, kurikulumda üç cür təsnifatlaşmadan danışmalıyam. Birincisi hansıdır? Birincisi deyilir xarakterinə görə. Kitab bunu çox qarışıq yazıb, amma mən həmçə tələbəyəmə çox primitiv olaraq bunu deyirəm ki, asan dildə. Xarakterinə görə kurikulumun təsnifatlaşması məzmun belə bir ifadə var. Kitabda da var bu strukturuna görə və nəhayət belə deyək təyinatına görə. Təyinatına görə. Deməli, xarakterinə görə hər birinin də 2-ci növləri var, hörmətli müəllimlər. Məzmun, struktur və təyinatına görə, xarakterinə görə 2 cürdür belədir. Təsnifat belədir xarakterinə görə məzmun struktur təyinatı. Kurikulumun üç cür təsnifatlaşması var. Hazırda qəbul olunan şəxsiyyət yönümlü kurikulum, xarakterinə görə kurikulumun təsnifatlaşması növüdür. Şəxsiyyət aşağıdan yazaq, yönümlü. Birinci buna aid ola bilməsilədir. Şəxsiyyət yönümlü, 1 bu, ikincisi isə fən yönümlü. Fən yönümlü. Deməli, Fənlüyümlü, şəxsiyyət yönümlü. Məzmun strukturuna görə olacaq. Deməli, tələb yönümlü. Tələb yönümlü. Təklif yönümlü. Təyinatına görə isə milli və sadəcə olaraq Heç bir şey yoxdur yanında fən kurikulumları. Yəni fənnə əsaslanan sözü yoxdur, sadəcə fən kurikulumları. İndi bax fikir şey verin, burada 2-dir. Yəni məzmun struktura görə də 2 dənə növü var, təyinatına görə də 2 dənə növü var. Yəni hərəsi 3 cənə təsnifatlaşma, hərəsinin 2 dənə ayrıldıqda növü var. Şəxsi təlim kurikulumları nədir? Daha çox burada görürsüz ki, yön nədir? Yəni biz kimə yönəliriksə, ona sarı döymüş oluruq. Burda fikir versəniz yönəlmişlik şəxsiyyətə tərəfdir. Bu yaxşı bir şeydir çünki bu günləri təlimin mərkəzində şagird şəxsiyyəti dayanır. Doğrudan da bu günləri təlimin mərkəzində dayanan şagirddir. Yəni şagird bizim üçün əhəmiyyətlidir. Şagird təlimin mərkəzində dayanan başlıca önəmli olan şagirddir. Amma fən yönümlü dediyimiz ifadə. Fən yönümlü deyilən ifadə daha çox fənnə önəm verir. Yəni biri var kitabə önəm vermək. Bir də var fənlə önəm vermək. Fənlə önəm verirsə, bu olacaq. Deməli, fənlə daha çox kitaba dərsə, bu fəng yönümlüdür, ənənəvi sistemdir. Deməli, fəng yönümlülük ənənəviyi göstərir. Amma şəxsiyyət nəyönümlü deyənsə, deyəndə müasir dövrü göstərir. Ay höldümmü hörmətli müəllimlər. Baxın bir nə ha deyirəm, əgər biz sırf şagirdi nəzərdə tuturuqsa, bu müasir təhsil sistemidir. Amma biz sırf fəni nəzə salırıqsa, fəni. Bu olacaq hansı? Bu olacaq ənənəvi təhsil sistemi. Şəxsiyyətin marağı, ehtiyacı, tələbatı nəzərə alınırsa olacaq. Belə deyək, müasir, yəni şəxsiyyət yönümlü, amma fən yönümlü kurikulumlar daha çox fənnin elmi potensialını nəzərir. Ona görə fən yönümlü olacaq. Məzmun strukturuna görə tələb və təklif yönümlüdür. Müasir Azərbaycan təhsil sistemi tələb yönümlüdür, çünki standart anlaşışı var. Yəni standart dövlətin qoyduğu tələbdir. Bizim dövlətimizin qoyduğu tələbdir təhsilə bağlı. Ta ki 9-cu sinifi bitirən şagird nələri bilməlidir? 10-cu sinifi bitirən şagird nələri bilməlidir? Bax bu tələb yönümlülükdür. Fərdin, dövlətin, cəmiyyətin dəyişən ehtiyaclarını ödəyir. Təklif yönümlü sistem bizə aid deyil, bunlar xarici istifadə olunan modeldir. Milli kurikulum dediyimiz təyinatna görə deyəndə bilirsiniz ki, bu günləri təki bir işə qəbul olduqda təyinat verilir təki. Həmin o təyinat necə ifadədirsə, abış modelini prezidentimizin sərəncamı ilə bizim kurikulumumuz milliləşdirildi. Çünki Azərbaycanın özünə məxsus, belə deyək, dünya görüşü var. Amerikanın özünə məxsus dünya görüşü. Biz olduğu kimi Amerikada olan şeyi gətirib özümüzə tətbiq edə bilmərik. Bu baxımdan nə etməliyik? Milliləşdirmə. Ona görə də deyəcəyik ki, ölkə səviyyəsində kurikulum tətbiq olunursa, ölkə səviyyəsində kurikulum tətbiq olunursa, bu olacaq milli kurikulum. Amma desəm ki, fən çərçivəsində, fişirirsiz bir şey bil fən, bir fən çərçivəsində ə, belə deyək, tətbiq olunursa kurikulum. Bu artıq olacaq hansı kurikulum? Fən kurikulumu. Bax bunu yadda saxlayacaq. Hörmətli müəllimlər, qeyd etmək istəyirəm ki, 30 oktyabr 2006-cı ildə Azərbaycanda kurikulum konsepsiya sənədi haqqında ə, belə deyək, sənəd imzalanıb və bu sənəd kurikulumla bağlı qəbul olmuş ilk rəsmi sənəddir. Hər kəsə uğurlar arzu edirəm. Ə, sizinlə danışan Təlim Çeşmər Bəhadırlı idi. Çanay Tərcümə mərkəzindən dərslərimiz həm onlayn formada həyata keçirilir. Və siz qoşula bilərsiniz dərslərimizə. Bunun üçün ə, sizə qeyd olunan əlaqə nömrələrinə əlaqə saxlayıb Kainatla bizim dərslərimizə qoşula bilərsiniz. Hər kəsə bol-bol uğurlar -bol diləyirəm. Təşəkkür edirəm dinlədiyiniz üçün.